Hara yazar şikayeti? Məhkəməyə. Ay qardaşım, məhkəmənin burada günahı nədir ki? Siz insanlar dayanıb yoldaşın, həyat yoldaşın, işdən gələn, metroda çıxan insanların maşınlarının nömrəsini çəkirsiniz, nəsə iş görürsünüz. Mən də demək istəyirəm ki, bu gördüyünüz əməllərlə bağlı, gördüyünüz işlərlə bağlı dövlətimizin xəbəri var bu işlərdən, hə? Necə yanı var? Göstərdə bir dənə mənə vəsiqəni göstərdə ki, mən bilim ki, həqiqətən də sən Bakı Nəqliyyat Agentliyinin əməkdaşısan. Göstərdə gedir, hara deyirsən gedir. Mən niyə dayanıram ki, mən sizlə mən nəyə görə dayanmalıyım ki, əziz qardaşım? Siz burada maşının nömrəsini çəkirsiniz. Hansı əsasla çəkirsiniz? Hansı qanunda var o? Hə? Hansı qanunda bu? Necə? Sən mənə qanun öyrətsən. Azərbaycan dövlətinin qanunlarına hörmətlə yanaşan bir vətəndaşam. Elə deyil. Siz mənə bilərə görsədin görür. Siz kimsiniz ki, adınız, familiyanız deyə bilərsiniz? Haranın işçisisiniz? Bakı Nəqliyyat Agentliyinin işçisisiniz. Sizin hansı əsasla cəmaatın maşınının nömrəsini çəkirsiniz? Kimsə metrodan çıxıb yoldaşını götürür, sinif yoldaşını götürür, ailəsini götürür. Onu göstərə bilərsiniz mənə? Hə? Göstərə bilərsiniz siz mənə? Nəyi? Vəsiqəni. Hara gedirik? Hara, hara? Hara? Gedək göstərdə mənə, gedək göstərdə görüb. Mən oradan adam maşını götürür. Mən ortadayım, nəyini? Gedək. Gedi, haradadır? Bir dənə vəsiqəni göstərək görək. Hansı əsasla siz cəmaatın maşının nömrəsini çəksin? Qanunla var elə bir şey? Var. Haradadır, gör, hansı qanun? Neçə nömrəli qanundur? Hə? Neçə nömrəli qanundur? Bu boyda maşınlardan yığılan pullar hara gedir? Avtostoyankalardan, Bakı Nəqliyyat Agentliyinə şərait yaradır. Cənab Prezident Ali Başkomandanın İlham Heydəroğlu Əliyevin yaratdığı şəraitdən kim nəsə istifadə edirsə, onun vətəndaşın günahıdır. Vətəndaşın günahıdır. Səni pozur ona. Nəyə pozur? Dayanda durmanı. Dayanda durmanı siz Dövlət Yol Polisi İdarəsinə əməkdaşsınız. Bu sizin sözünüz olmalıdır. Verin görək. Zəhmət. Mən sizə verə bilmərəm. Yox, vermə. Bir də mən baxmaq istəyirəm. Baxmaq istəyirəm. Bir də saniyə. Hı? Baxın bir dənə. Gəlin bir dənə zəhmət olmuş işığa gəlin. Hı? Telefonu söndürün. Niyə söndürürəm ki? Siz mənim maşınımın nömrəsini... Sizin ixtiyarınız yoxdur. Necə yanıb diyor? Niyə yoxdur ixtiyar? Mən nə bilim sən kimsə? Sizin ixtiyarınız yoxdur. Niyə mən? Mən görsəm... Sizin ixtiyarınız var maşının nömrəsini çəkmək. Görsək görüm o qanunu. Ben başına gireyim. Ay kardeşim, onunla ben de 4 tane de cibimle vesika. Ya, demeli siz onu kanunsuz gezdirirsiniz. Hansı kanunsuz gezdirirəm? Siz kanunsuz gezdirirsiniz. Sizin gördüğünüz əməllər hamısı kanunsuzdur. Siz cəmaatın maşın nömrəsini niye çekirsiniz əziz kardeşim? Ha? Niye çekirsiniz? Neye göre çekirsiniz? Burada göt düzdür. Bakı Nəqliyyat Agentliyi avtobuslara sərşi nəqliyyatına yanaşmalıdır. Deyə bax belə şeylərə. Məni sən niyə çəkirsən ki? Mən maşında oturmayacağım, sən mənə gəl deyəcək, mənim maşınımın nömrəsini çəkirsən. Sən mənim maşınımın nömrəsini niyə çəkirsən? Sualıma cavab ver, əziz qardaş. Niyə mənim maşınımın nömrəsini çəkirsən? Hə? Biz yaşamayaq Bakıda. Yaşamayaq. Hə? Zəhmət olmasa adınızı, imin, familiyanızı deyin bizə. Biz belə ki, necə? Sən mənim maşınımın nömrəsini hansı əsasla çəkirsən? Hə? Qardaş görsədin də, nə bir hamı əlinə bir dənə vəsiqə alıb şu şəhərin ortasına. Hə? Niyə, vəsiqə niyə görsətmirsən?